Bir neçə gün öncə həbs edilməsi ilə bağlı xəbər verdiyimiz Zamin Bankın sədri Nadir İsmayılov barəsində yeni detallar üzə çıxıb. Məlumata əsasən İsmayılov Böyük Britaniyanın paytaxtı Londonda bir neçə obyekt eləcə də 8 milyon funt sterling dəyərində villanın sahibidir. Açıq səhmdar cəmiyyət sədrinin İstanbulda da bir neçə mülkünün olduğu bildirilir. Həmçinin qeyd edilir ki, o Qazaxıstanda da biznes sahibidir. Daxil olan məlumata əsasən Nadir İsmayılov Rusiyanın paytaxtı Moskva və Sankt-Peterburq şəhərlərində restoranlar, obyektlər, tikinti şirkətləri, eləcə də şəhərciklərə malikdir. Bildirilir ki, bank rəhbəri Milli Məclisin keçmiş sədri Oqtay Əsədova yaxın insandır. İsmayılov rəhbərlik etdiyi bank vasitəsilə vəsait çıxararaq sabiq sədrə Rusiyanın paytaxtında restoranlar əldə etməyə eləcə də inşaat biznesi qurmağa köməkli edib. Açıq səhmdar cəmiyyət sədrinin sabit baş prokuror Zakir Qaralovla da yaxın münasibətlər üzə çıxıb. Belə ki, İsmayılov ex-baş prokurora məxsus Akkord Sənaye Tikinti İnvestisiya Kooperasiyası açıq səhmdar cəmiyyətinin vasitəsilə ölkə daxilindən vəsait çıxararaq ona xaricdən əmlak əldə etməyə kömək edib. Bildirilir ki, Zamin Bank 4 il bundan öncə müflis elan edilməsinə və haqqında çoxsaylı şikayətlərin olmasına, eləcə də maliyyə yeyintilərinə baxmayaraq, bu müddətdə bank sədrinin fəaliyyətinin araşdırılmamasına səbəb məhz onun Zakir Qaralovla yaxın münasibətləri olub.